Bugün yani sentyabrın 1-i ölkədə keçirilən növbədən kənar parlament seçkiləri ilə əlaqədar biz də 15 saylı Yasamal 1-ci seçki dairəsinin 18 saylı seçki məntəqəsində prosesi yaxından izləyirik. Seçici fəallığı və ümumi proseslə bağlı isə məntəqə üzvü bizə məlumat verəcək. 1382 seçicimiz var hal-hazırda siyahı üzrə. Ümid edirik, yaxşı olacaq. Kameralar quraşdırılıb. Bizim hal-hazırda məntəqəmizdə web kamera var. Web kameralarda bildiyiniz kimi hamı üçün açıqdır, hamı sayta girib baxa bilər. Şəffaflıq qorunur. Təşəkkür edirik. Bir daha xatırladım ki, biz 15 saylı Yasamal 1-ci seçki dairəsinin 18 saylı seçki məntəqəsindən xəbər verdik. Bizdən hələlik bu qədər. Növbəti saata daha ətraflı məlumat verməyə çalışacağıq. Hələlik.